أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته دائر المسلمان صبحتان يندا أغجلن orucluğunun günləri başlayır. Yəni hər bir könlü istəyən müsəlmanlan müsəlmana xəbərdarlıqdır ki, səhətdən dolun aydır. Yəni ayın tam dairə olma günləri başlayır ki, ərəblər ona əyyamul əbyad ağ günlər deyərdilər. Çünki həmin gecələr işıqlı keçirdi deyə və Allahın rəsululu sallallahu alayhi və sallamda ümməti həmin bu 3 günə yəni hər İslam təqviminin ayın 13-ü, 14-ü, 15-i İslam təqvimi ilə ha, Qırqarıyan təqvimi ilə deyil. İslam təqvimi ilə hər ayın 13-ü, 14-ü, 15-i oruç tutmağa səhabələrini təşviq edərdi. Ciddi şəkildə təşviq edərdi. Bir neçə hədislər vardır bu barədə. Ona görə də o səhərdən başlayır. Və hər bir müsəlmana xəbərdarlıq edilir ki, unutmasın. Bu fəziləti əldən verməsin. Abu Hurayra radiyallahu anhu buyurur ki, "Əl-Sani Xalili bi-təlasin la ad'uhunna hətta amut." صوم ثلاثة أيام من كل شهر وصلاة الضحى ونوم على الوتر رواه البخاري الله الرسول صلى الله عليه وسلم منا بلا وسيلة تي ده دير دستم منا بلا وسيلة أي أبو هريرة her ay üç gün oruç tutmağı unutma. Ve her duha namaz, her gün iki ülke duha namazını ve vitri kılmadan yatmamağı mene tövsiye ederdi. Yani her ayın üç günü oruç tutum, her duhanı kılım, Duha gün doğduqda qılınan namazdır. Ən azı 2 rükətdir. Rükəti isə çoxalda da bilirsən. Və bir də vitri qılmadan yatmaq. İndi bu 2 növü var. Vitri qılıb yatmaq da var, e, vitri qılmayıb gecə yarısı qılmaq ən fəziletlisidir. Deməli burada 3 günü Allahın Rəsululu səhabəyə xüsusi tövsiyə etmişdir. Amma Abdullah ibn Amr ibn As radiyallahu anhuma buyurur ki, اللهم رسول صلى الله عليه وسلم من ابو يردو وان بحسبك ان تصوم كل شهر ثلاث ثلاث ثلاثه ايام فان لك بكل حسنه عشر امثالها فان ذلك صيام الدهر كله رواه البخاري بهدي الإمام البخاري بخاري من سجز يزيات مشتر من مشتر Buradaysa Allahın Resulü sallallahu alayhi ve sellem sahabaya buyurur ki: Hər ayda 3 gün oruç tutsan bu sənə bəs edər. Çünki hər bir gününə 10 savab yazılır. Deməli 3 gün oruç tutsan 30 gün oruç tutmuş kimi sayılacaqsan. Bunu Allahun Resulü Abdullah ibn Amr ibn As radiyallahu anhuma deyir. Deməli 3 gün ağ günləri kim oruç tutursa, Allah Subhanahu taala mələklərə deyir: "30 gün yazın. Birinə ona vurun." Deməli sən qiyamət günü Rəbbinin huzuruna gələndə hər ay oruç tutmuşdun. Ramazan öz yerində Ramazandan başqa da hər ayda 3 gün tutmuşdun, bütün o ayı oruç tutmuş kimi sayılmışdın. Bax sən mükafatə. Ona görə də dəyərli müsəlmanlar, e, bu orucu əldən verməyək, bunu ciddi dəyərləndirək ki, qiyamət günü üzümüz ağ olsun və sevinmişlərdən olaq. Allah Subhanahu taala bizim hər birimizi ömür boyu bu 3 günün orucunu tutmağa muvaffaq eləsin. امين والسلام عليكم ورحمه الله وبركاته